Zorba bizim opera müğənnisisən, maşallah səs də var, böyle, hər şey qaydasındadır. Amma dünya operası var, özün bilirsən də xəbərim var, elə səslər var ki, razılaşmaq lazımdır, çox güclü səslərdir. O qədər, Mario Lanza özü, hə, o qədər güclü səsdir ki, bu adam səsi ilə şişə sındırır. Bəli. Asan iş deyil də herhalde. Mən da düşünürəm ki, bunlar hamısı bir uydurmadır. Ay, nə uydurma? Bunlar bir xülyalardır. Aa, yani ki, əla, özün bacarmırsan, bu, ona görə də Mario Lanza, hə, boşdur. PR'ın bir növüdür. Deyinə bacarmıram, səsimlə şişə sındıra bilmirəm, mən də deyim ki, hər şey bu qaydasına. Niyə bacarmıram? Mehanı var, stakan var, şişə var, vabşi. Şey sən şey istəyirsən? Mən dəmir dəyirəm səsimlə. Səsimlə dəmir əyirsən? Dəmir dəyirəm. Hə. Dəmir əyirsən? Dəmirdəndir. Baxın. Üstümdə həmişə mənim stəkan olur müəyyən məqamlar üçün. Hardan tapdın stəkanı? Oradan. Bu milli stəkan, bu milli səs. Amma mən biraz, bu mənim üçün çox zəifdir bu stəkan. Sən bunu sındır, o atalar məsələ var, deyil, sən südlü inəyi vur badyanlarda. Sən bunu sındır, mənə başqa işinə lazımdır. Cem pis vəziyyət pis deyir, oraya gedir burada. Gördün? Krasavçik. Ne oldu? Heç nə. Xose, heç nə lazım deyir. Xose, sən dəyişmə. Sən dəyişmə. Xose, sən busan. Heç nə lazım deyir. Heç nə lazım deyir, Xose. Mən hər yaxşılığı eləmək istəyirəm. Pis mənada demirəm, ha, sən busan. Mən yaxşılığı eləmək istəyirəm, alın burada. Mario Lanza, yox. Yox, Caruso. Getdik.